Salam dostlar, bu videoda sizə pomidorun möcüzəvi faydalarını təqdim edirəm. Videoya başlamazdan əvvəl mənə dəstək olmaq üçün videonu bəyənib paylaşmağı unutmayın. Pomidor antioksidantla zəngindir. İnfeksiyon xəstəliklərinin qarşısını alır. Ürək döyünməsinə qarşı önləyici təsirə malikdir. Pomidor göz üçün də çox faydalıdır. Yüksək göz təzyiqinin düşməsinə kömək edir. Pomidorun qabığı və tumu həzmi asanlaşdırır. Qəbizliyi aradan qaldırır. Öd və böyrək daşlarının meydana gəlməsinə mane olur. Bu möcüzəvi tərəvəz döş və prostat xərçənginə də faydalıdır. Mədəsində xora olanlara pomidoru zeytun yağı ilə qarışdırıb yedirmək məsləhət görülür. Pomidor orqanizmi günəş şüalarının mənfi təsirindən qoruyur. Bir stəkan pomidor şirəsi içməklə orqanizmi sutkalıq tələb olunan A və C vitaminləri ilə təmin etmək olar. Pomidor şirəsi həmçinin zəiflik, depressiya, yaddaşın zəifləməsi, qan azlığı və yüksək xolesterin olduğu zaman çox faydalıdır. Pomidorun qabıqlı istifadəsi bağırsaqların yaxşı işləməsinə imkan yaradır. Pomidorun orqanizmə ziyanı da vardır. Böyrəklərdə daşlar olduğu zaman kəskin ağrılar verə bilər. Pomidor şirəsindən uzun müddət istifadə etmək böyrək və sirik kisəsində daşlar yarada bilər. Böyrək və ürək damar xəstəlikləri zamanı pomidordan istifadə etmək məsləhət deyil. Pomidordan kosmetik vasitə kimi də geniş istifadə olunur. Pomidordan müxtəlif maskalar hazırlanır. Hansı ki, bu maskaların bir neçəsini mənim kanalımda tapa bilərsiniz. Pomidordan hazırlanan maskalar üz dərisini ağardır, hamarlaşdırır, ləkələri aparır, dəriyə parlaqlığı və gözəllik bəxş edir. Pomidorun suyu eyni zamanda arıqlamağa da kömək edir. Hər gün nahar vaxtı bir stəkan pomidor suyunu içmək qarın piylərini əritməyə kömək edir. Pomidorun bir ziyanı da vardır ki, allergiya verə bilir. Bu səbəbdən pomidor maskalarından istifadə etməzdən əvvəl mütləq allergiya reaksiyasını yoxlayır.